3 noyabr 2021-ci il tarixdə biz sığınaq yaşayış məntəqəsində gözləmə mövqeyini tutmuşduq. Ayın 3-ü saat 10-da biz briqadanın idarə heyəti əlaqədə bölmə komandirləri ilə 1553 yüksəkliyində ərazi kəşfi keçirdik. Tapşırığımız Daşaltı yaşayış məntəqəsini almaq idi. Ən vacib tapşırığımız Daşaltı yaşayış məntəqəsini ələ keçirmək və Şuşa istiqamətində müəyyən qüvvələrinin fəaliyyətini təmin etmək idi. Gördüyümüz bu 1553 yüksəkliyinə çıxdıq ərazi kəşfinə və orada bizim bölmələrimiz var idi. Onlar bizə köməklik göstərdilər. Ən yüksək bir zirvədən biz həmin kəndin ərazi kəşfini keçirdik. Müşahidəmizi apardıq, istiqamətlərimizi müəyyən etdik və bütün hər bir şeyi dəqiqləşdirdik. Bu arxamızda gördüyünüz yüksəkliklərdə artıq düşmən qruplaşmaları var idi. Biz hücuma keçərək, briqadanın artilleriya dəstəyindən, atəşindən istifadə edərək düşmənə ağır zərbələr endirdik və düşməni yüksəkliyi tərk etməsini məcbur etdik. Sonra biz hücuma keçdik və sağ cinahdan Bədəlov Firuz gördüyünüz o daşaltı yaşayış məntəqəsinə daxil oldu. Gecə saat 3 radələrində artıq bizə komanda gəldi ki, hərəkətə başlayın. Biz qruplarla təyin olmuş 6 qrup, hərəsi 15 nəfərdən ibarət, mən bu gördüyünüz dərə ilə hərəkətə başladım. Biz demək olar ki, saat 3-də hərəkətə başladıq. Saat 6-ya 15 dəqiqə işləmiş, mən daşaltı yaşayış məntəqəsinin lap yaxınlığında, Qarqar çayından bizim aramızda olardı bir 50 metr məsafə. Bu məsafədə çatmışdıq ora, hava deyirəm, yenə dumanlı idi, çiskinli idi. Artıq bizim hərəkət etdiyimiz sağ cinahımızda düşmənin mövqeləri var idi. Buna baxmayaraq bizim o gizli qəfil yaxınlaşmamız düşmənin, belə necə deyərlər, sarsıcı bir zərbə kimi oldu. Biz onu sözünə çıxıb gözləmədik, yəni burada bunların mövqelərinin olmasını. Amma bizim sol cinahımızda gedən taburun, onlar artıq bu yüksəklərdən atəş açırdılar. Biz isə öz hərəkətimizi davam etdirdik. Qəbristanlığın yanından, Daşaltının sol tərəfində qəbristanlıq var. Həmin o qəbristanlığın yanında, buradan da görsənir, bax, o qəbristanlığın yanında olan mövqeləri var idi. Sonra həmin bu dərənin içində düz o kəndin girəcəyində körpü var. Körpünün yanında, bir də sağ cinahda ferma var, fermanın yanında. Ondan əlavə bu yüksəkliklərdə onların mövqeləri var idi. Biz artıq ora çatdıqda sanki bunlar yatmışdı. Bir nəfər elə bil ki, oyaq adam vardı, o başladı çağırmağa. Levon, Levon, elə bil ki, gələn onların öz nümayəndələridir. Onların postlarda olan əsgərlərdir, düşüblər aşağı. Mən dur komandası verdim, aramız olardı 100 metr. Erməni ilə Qarqar çayının solun, o tərəfində, yaşayış məntəqəsində orada olar, çayın bu tərəfində biz idik. Artıq biz bildik, yəni düşmən qarşımızdadır. Düşmən itki verdi və qaçan qaçdı, ölənlər də öldü. Kəndə girmədi. Biz artıq kənddə səhər açıldı, baxdıq ki, kənddə heç bir hərəkət yoxdur. Komandirə mərcə edəm ki, kənddə heç bir hərəkət yoxdur, kənd müşahidə altındadır. Mənim ən çox qorxduğum o 92-ci ildə bu daşaltı əməliyyatı uğursuz bir əməliyyat olmuşdu. Mənim ən çox qorxduğum onların sol cinahdan çıxıb bizim arxa mühasirə alması idi. Bundan biraz narahat idim. Dərhal orada kəşfiyyatın 6 nəfər şəxsiyyəti mənim yanımdaydı. Orada Fərid var, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu. Ona tapşırıq verdim ki, çıx təpənin üstünə, oradan sol cinahımızı qoru. Oradan tək-tək atəşlər aç. Qoy bilsinlər ki, orada snayper var, digər silahlar var. Yəni onlar hərəkət edə bilməsinlər. Dayanmadan bir sutka ərzində biz daşaltı yaşayış məntəqəsini atəş altında saxladıq. Ayın 4-ü səhərdən etibarən sağ cinahdan və sol cinah ortadan kəşfiyyat bölüyü ilə Daşaltı kəndinin içərisinə daxil oldu. Biz Daşaltı kəndini tam düşməndən azad elədik və o qarşıda görsəndiyi elektrik stansiyasının sol tərəfində yüksəklikdə düşmənlə ağır müqavimətinə rast gəldik və belə deyək, biz həmin o dəhlizdəki yolu təmizləyə bilmədik. Həmin gecə biz qərara aldıq ki, 25 nəfərdən ibarət qrup sol cinahdan çıxıb Laçın dəhlizini nəzarət altına götürməli idi. Həmin gecə qrup fəaliyyətə başladı, qrup minalanmış sahəyə düşdü. Biz orada 3 nəfər şəhid verdik, 5 nəfər yaralandı. Təzədən biz yenidən o qrupu komplektləşdirdik, Laçın dəhlizi yolunu nəzarət altına götürdük. Biz artıq anladıq ki, biz asfalt yolla Şuşaya girmək mümkün olmayacaqdır.
biz qayıdıb soldan Hisarbulağı istiqamətindən Şuşaya doğru hərəkət etməyə başladıq. Azərbaycan ordusu artıq gördüyünüz Çanaqçı Daşaltı istiqamətində çatanda baxmayaraq ki günlərlə yuxusuz kilometrlərlə məsafəni döyüşə-döyüşə gəlməsi təbii ki fiziki yorğunluq və yuxusuzluq olmasına baxmayaraq artıq o istiqamətdə bizim hədəfimiz olan Şuşa şəhəri görünürdü. Və həmən an mən şəxsi heyətin gözlərində sanki bir qisas hissi. Yol boyu bizim o itirdiyimiz şəhidlərin gücü, onların ruhu hər bir döyüşçümüzün canına hopmuşdu. Və ona görə də bizim bax bu gördüyümüz dərələr, dağlar, keçilməz qayalar hər bir döyüşçü üçün sanki bir düz bir səhra idi. Hər bir əskərin gözündə qisas hissi və öz doğma Şuşamıza sahib olmaq məqsədi var idi. Onun üçün də heç bir əskərin qarşısında bir maniyə görünmürdü. Şəxsiyyətdə olan mənəvi psixoloji vəziyyət, hər bir döyüşçüdə olan o ruh yüksəkliyi sözlə ifadə olunacaq dərəcədə deyildi. Bizdə olan ruh yüksəkliyi, mən deyərdim ki, çox böyük ruh yüksəkliyi ilə hazırlığımız yaxşı idi, yüksək səviyyədə idi. Gecə meşədə qaldıq, səhər saat 6-da hərbi hissə komandiri tapşırıq verdi ki, kəndə girməmə şərtində, kəndi qəbirstanlığının altından, qayaların dibindən yavaş-yavaş hərəkətə başlayın. Biz başladıq hərəkətə, həmin istiqamətdən düşmən, yenə deyirəm, çəkilmişdi artıq Patistansiya istiqamətinə. Həmin vaxtlarda düşmənin qüvvəsi, Muxtarkənd istiqaməti var bizdə, sol cinahda, türmənin yanı. Onların texnikalarını, səngərləri də həmin istiqamətlərə qazılmışdı. Onlar qüvvənin oradan girməsini gözləyirdilər. Buradan aldadıcı bir manevr kimi, onlar orada olan qüvvənin hamısını cəlb elədilər bu istiqamətə. Düşmən, bax o gördüyünüz o sıldırım təpələrdən mövqeyləndi və Daşaltı kəndində biz ağır artilleri atəşinə, snaperlərlə və düşmənin 4 üstvollu, 4 lüləli şilkası həmin o dəhlizdən bizi atəşə tutdu. Biz dördü Daşaltı yaşayış məntəqəsində Kapitan Mirzəyevin başçılığı altında 30 nəfərdən ibarət qrup saxladıq və qalan briqadanın üst tabor heyəti ilə gördüyünüz bu qarşımızdakı sıldırımla hərəkət etdik və asfata çıxdıqdan sonra sağa dönüb Şuşa tərəf hərəkət etmək istədikdə qarşıda biz 30 metr demək olar ki düşmənlə qarşılaşdıq. Gördüyünüz Topxana meşəsi, biz yoldaşlı bölmələrlə hərəkətə başladıq. Bu gördüyünüz Topxana meşəsində düşmən bölməsi bizi pusquya salmaq istədi. Burada zirehli texnikaları, çox sayda şəxsiyyəti ilə qarşılaşdıq. Orada qızğın döyüşlər getdi və onları aşaraq, onları qalib gələrək bu gördüyünüz meşə istiqamətindən istiqamətimiz Xankəndi istiqamətində və yolun aşağısı ilə meşə istiqamətində hərəkətə başladıq. Hərəkət əsnasında onlar düşmən bizim tam olaraq yerimizi bilmirdilər. Yalnız bütün meşələrə, bütün gördüyünüz meşələrə mərmi atəşləri yağdırırdılar. Zirehli texnikalardan mərmilər yağdırırdılar. Buna baxmayaraq biz hərəkətimizə davam edirdik. Və davam etdik, Şuşa istiqamətində çatanda bizim bir bölməmiz, hansı ki bizi Şuşaya girişimizə yol açan bölməmiz var idi, xüsusi bölmələr. O bölmə bizim girişimizi təmin etdi və biz sürətli şəkildə Şuşanın içərisinə girdik. Bu da bir hasan başa gəlmədi. Şuşanın içərisinə girən kimi düşmənin çox sayda şəxsi heyəti bizi orada qarşıladı. Və bu qarşılama bizdə şəhiddən və yaralılarla başa gəldi. Yalnız buna baxmayaraq, biz düşməni tam olaraq məhv etdik. Брось оружие! С поднятыми руками выходи в центр! Ayın 5-i səhər tezdən, səhər saat 9 tamamında biz artıq Şuşanın ətəyindən yerləşdik ki, Şuşa istiqamətində hərəkətə başlayırıq. 5-i saat 11
olardı. Yani səhər-səhər 11 radələrindəydi. Düşmənin bir dənə Şilka Zesu 24 zirehli texnikası, hansı ki hava hədəfləri üçündür. Bu bizi asfaltdan hərkiləyərkən bu bizi gördü. Və bizi meşənin içərisində bizə atış açdı. Həmin silah, yəni çox ciddi bir silahdır, yəni hava hədəflərinə əleyhinədir. 23 mm çapında 4 lüləli bir silahdır. Yəni çox şiddətli bir atış elədi. Artıq demək olar ki, meşənin içində biz dayanmışıq. Tam bizi vura bilmir, ağaçların üzərindən vurur, ağaçlar qırılır, tökülür üstlərimizə. Hətta həmin atışmada səhv eləməyəsə bizim 5 nəfər yaralımız oldu. Həmin yaralıları biz həmin sahədən, döyüş bölgəsindən biraz yuxarıya doğru çıxartdıq ki, hərəkət eləməyəmizə mana yaranmasın. Biz hərəkət eləyərkən bizim arxamızda Keyvəndi kənd var, bir də Şuşa qalasının üzərində düşmənin bir də minbat batareyası vardı, minatan batareyası vardı, hansı ki onlar hava yolu ilə bizdən 200-250 metr məsafədə yerləşmişlər və bizi üstdən aşağı çox rahat görə bilirdilər. Amma görmürdülər, yəni görə bilərdilər. Biz düşməni müşahidə altına saxlayaraq hərəkət davam elədik. Bir kolonla gəldik həmin o sərt meyilliyə. Ayın 3-ü axşam biz o yüksəklikdə, 1902 yüksəkliyindən bölmə tərkibində meşə yolu ilə hərəkət elədik Laçın dəhlizi istiqamətinə. Gecə saatları Laçın dəhlizi istiqamətinə hərəkət edəndə bizi gördüyünüz o dərədə atəşə tutuldu. Artıq dəhlizdən bizə atışlar gəlməyə başladı. Biz əvvəlcə mövqeyləndik və heç bir atış atmadıq. Atışın dəqiq bizə gəldiyini gördükdən sonra artıq biz hücuma keçməyə başladıq və gördüyünüz o yolu, Laçın dəhlizini ələ keçirtdik. Biz əvvəlki döyüş təcrübələrimizdən də bilirdik ki, düşmənin bizimlə döyüşə biləcək qüvvəsi yoxdur. Ancaq bizə düşmən artilleriya atışları vasitəsilə itki verə bilər. Onun üçün fəaliyyətimizi elə qurmuşduq ki, tapşırıqlarımızı görünmədən yerinə yetirəcəyik. Əlimin göstərdiyi istiqamətdə bölmələrimiz bu istiqamətdə yerləşdi. Biz bu istiqamətdə yerləşdikdən sonra göstərdiyim istiqamətdə düşmənin blokpostunu aşkar etdik. 5-7 canlı qüvvədən ibarət və bir texnikadan ibarət. Biz düşmənin 5-7 nəfərdən ibarət olan canlı qüvvəsini məhv etdik. Artıq Şuşanın girəcəyində olan düşmən bizim burada olduğumuzu bildilər. Onlar burada bizim olduğumuzu bildikdən sonra isə biz uzaq mənzilli snayperlərdən artıq onları məhv etməyə başladıq. Düşmən bizim burada olduğumuzu bilirdi. Amma sadəcə olaraq dəqiq koordinatlarımızı bilmirdi. Onun üçün pilotsuz uçuş aparatlarından istifadə edərək bizim yerimizi aşkar etməyə cəhd göstərdilər. Bu istiqamətdə, bir bu istiqamətdə, bir də bu istiqamətdə, iki istiqamətdə biz onları iki pilotsuz uçuş aparatı məhv etdik. Daha sonra isə düşmən artilleriya atəşlərindən istifadə edərək bizi məhv etməyə çalışırdı. Amma sadəcə bizim yerimizi bilmədiyinə görə atəşlər dəqiq alınmırdı. Snayper atəşlərindən məhv etdikdən sonra isə hava duman gəlməyə başladı. Artıq buranı duman bürümüşdü. Havanın dumanlı olmasından və ərazinin relyefini qiymətləndirərək, istifadə edərək əlimin göstərdiyi istiqamətdən, bir bu istiqamətdən, bir də digər istiqamətdən, iki istiqamətdən hərəkət etdik, yolu keçdik və düşmənin göstərdiyim istiqamətdə mövqelərinə doğru hərəkət etməyə başladı. Bölmələrimiz iki istiqamətdə düşmən üzərinə hərəkət etməyə başladı. Bir bu istiqamətdə, bir də qarşı tərəfdə iki istiqamətdə. Bir daha da qeyd edirəm ki, hava dumanlıydı. Ona görə biz düşmənə maksimum yaxınlaşma əldə etdik. Düşmənə yaxınlaşdıqdan sonra orta artıq yaxın döyüş başladı. Düşmənlə döyüşlərdən sonra biz düşmənin mövqelərində olan bölmələri məhv etdik. Məhv etdikdən sonra isə artıq düşmən 100-dən çox canlı qüvvə, 2-3 hərbi texnikadan ibarət bir bölmə ilə əks hücuma keçdi.
Biz bunun düşmanın əks hücuma keçməsini aşkar etdik və artilleri ateşlerin dəqiq yönləndirməklə və artilleri ateşinin dəqiq ateşin nəticəsində biz düşmənin 50-dən çox canlı qüvvəsini məhv etdik. Həmçinin əlimizdə olan vasitələrlə, tank ilə vasitə ilə düşmənin bir piyada ilə maşını məhv etdik. Məhv etdikdən sonra düşmənin geridə qalan bölmələri geri çəkilməyə başladılar. Düşmənin geri çəkilməsi ilə artıq biz iki istiqamətdə, bir göstərdim bu istiqamətdə, bir də isə digər, həmən Şuşa şəhərinin gələcək istiqamətində Şuşa şəhərinə daxil olduq. Göstərdim hansı orada meşəliklər, yüksəklər var. Biz sürətli qüvvələr bölmə tərkibində həmin vaxt o yüksəkləri dəf eləyərək, onları döyüşə-döyüşə, işğaldan azad edərək gəldik bu çay kənarı, hansı dərə yaranı var. Buradan bölmə tərkibində gəlib tam çayın kənarında yerləşdik. Burada müdafiə mühafizə təşkil olduqdan sonrasında burada qruplar şəklində bölüşdük. Yəni bölmənin tərkibinin çox olduğu nəzər aldıq ki, bunlar eyni yerdən çıxması bir də çətinlik yaradacaqdır. Qruplara bölündük. Bir qrup göstərdim bu sol istiqamətdə. Oradan hərəkətə davam elədi. Bir qrupumuz buradan hərəkətə davam elədi. Digər qrup isə bizdən 50-100 metr aralıda sağ istiqamətdən həmin bu gördüyümüz qayalıqları yalın əllə, iplər vasitəsilə qol gücünə istifadə edərək həmin bu yüksəkləri biz yuxarı zirvəyə çıxmağa başladıq. Düşmən bizim buralara gəlib çıxmağımıza ehtimal eləyə bilirdilər ki, sadəcə biz ola bilsin ki, buradan gələ bilərik və buna görə də buralarda bəzi yerlərdə səngərlər quraşdırmışlar və həmin mövqelərdə bizim gəlişimizi gözləyirlər. Biz isə buradan qruplar tərkibində bayaq izah göstərdiyim qaydada ayrılaraq bir-birimizdən sağ sol kənarından istifadə edib çıxdıq və bir qrup digər qrupu müdafiə mühafizəsini təşkil edirdi. Yəni ki, ilk öncə soldan çıxan qrup orada yüksəkliyə çıxaraq bizim orada mühafizəmizi təşkil edir və qarşı rəqədən istifadə edərək artıq hərəkət edə biləsiz deyərək digər qrupların çıxmasını təmin edirdi. Hətta buradan sıldırımlardan biz hərəkət edərkən bizim burada bir neçə ağır və yüngül yaralarımız oldu, hansı ki artilleri mərmilərindən yaralanmışlar. Həmin yaralılar özləri də biz istədik ki, onları aşağıda qoyaq ki, təcavüzü şərkirlər, onlar razılaşmadılar ki, biz Şuşaya kimi gedəcəyik. Və onlar həm özləri həmin bu sıldırımı, bax bu istiqamətdən, göstərdiyim istiqamətdən özləri öz güclərinə, bir hissəsi ayağından, qolundan, bədən yaralanmışdır. Buna baxmayaraq, onlar özləri də bizə köməklər buradan çıxmağa və biz də həmin o yaralılarımızı buradan götürərək, həmin bax bu göstərdiyim, indi adım belə baxırsan, dəhşətə gəlirsən, ancaq o vaxtı bizim gözümüzə bu belə çətinlik görünmürdü. Biz buranı dəf etdik, artıq zirvə, bu qayaqlardan bütün qruplar tərkibində hamı çıxdı yuxarıda yerləşdik və hər kəs bildirdi ki, bütün qruplar artıq yuxarı çıxmışlar, hərəkətə üçün hazırdırlar. Ondan sonra isə növbəti istiqamət, yəni artıq Şuşa şəhərinə, demək ki, ətrafında yerləşmişik, Şuşa şəhərinin içərisinə daxil olmaq idi. Və Şuşa şəhərinin daxil olduqdan sonrasına qala üzərinə çıxdıq və orada artıq şiddətli döyüşlər başladı. Burada tank hücuma keçdi. Bir tank arxasında da təxmini bir 100-ə yaxın canlı qüvvə. Tank atada irəliləyir, arxasında da piyada qüvvələri. Biz də bayaq dediyim qayda, yəni əlimizdə tank əlinin heç bir vasitə olmamasına baxmayaraq, pulemyotlardan, snayperlərdən və avtomatlardan açıqa davam edirik. Yoldaşlar vardı ki, yəni xüsusiyyətli yoldaşlarımız buradan, əl qumbarlarından 80 metr, 70 metr, 60 metr məsafəyə tankın üzərinə atırdı ki, tankın, yəni tank görsün ki, əlimizdə hər hansı bir partlayıcı vasitələr var. Tankın gülləsindən bir nəfər çıxıb, hansı ki, tank idarə edirdi. Həmin tank içərisində bizim snayperimiz məhv elədi, düşdü güllədən tankın içərisində düşdü. Düşmən tankını məhv etmək bizim üçün heç bir şey oldu. İldırımın Zapravkası deyilən bir yer var. Biz oradan daxil olarkən Xankəndi istiqamətindən bir tank gəldi üstümüzə. Və dedilər ki, o tankı məhv etmək lazımdır. Oradan bizim yoldaşlarımızı həmən tank atəşə tutmuşdu. Və mən
düşmənin tankını məhv etdim. Hətta bax, bu əlimi göstərdim istiqamətdən, Xankəndi istiqamətindən. Düşmənin qırıcısı gəldi, səhv etməcə su 25 idi. Gəldi, bir 3-4 kilometr bizdən aralıdan hərəkət eləyilə 2 dənə abiyə bombatdı. Biri yaxınlıqda meşəyə düşdü, patlamadı. Digər isə bizi keçdi şəhərisinə düşdü, orada 5 metr bina bunun arxasına düşdü, orada patlaşı oldu. Yəni elə bir ciddi təhlükəsi olmadı canlı qüvvəsi, amma binalar azadı, söz ərə getirdi. Bir qrup, bax bu göstərdiyim istiqamətdən tam belə 90 dərəcə buca altında yuxarı çıxdı. Digər qrupumuz isə bizdən biraz sol tərəfə, bax bu göstərdiyim istiqamətdə oradan çıxdı. Digər bir qrupumuz isə bizim qrupun arxasında, yəni 2 qrupa, 3 qrupa bölündü. İki qrup ardarda, bir qrup isə digər sol tərəfdən çıxdı. Bu da hər ehtimala ki, yəni bizim soldakı düşmən bizi görərsə, atəş stasiyonun qarşısını almaq məqsədi ilə və bölmənin axırındakı olan müşahidəçilərdə arxa nəzərə saxlayırlar ki, hər an aşağı çıxma ehtimalı olduqda bizi xəbərdarlar. Biz buradan gəldik, bu ağaçın içərisindən çıxdıq. Artıq hava qaralmağa doğru gedirdi. Biraz ləngidik, hava qaraldı. Demək olar ki, saat harasa təxmini bir mənimlə yəni 19-20 radələr olardı. Burada düşməni bir dənə mövqeyə aşkar etdik. Hansı ki ağacların arasında qurulmuşdu. Belə ağ salafandan ağacların arasını çəkmişlər. Üzərinə şam ağacının budaqlarını atıb onu maskalamışlar. Ehtiyatı şəkildə əvvəldə 2 nəfər su təyinatlılardan kəşfiyyatçı dazor kimi göndərdik ki, yoxlasınlar. Yoxladılar, gəldilər, məlumat verdilər ki, artıq təmizdir, gələ bilərik. Gəldik yerləşən mövqeydə. Mövqeydə yerləşib bir daha ətrafı müşahidə altına aldıq. Hava dediyim kimi qaranlıqdır və bundan əvvəl duman gəldi, çox sıx qatı duman gəldi və çiskinli. Demək olar ki, çiskin o qədər çox idi ki, artıq yağış səviyyəsindən keçmişdi. Bax, göstərdiyim istiqamətdən bölmə komandiratı tam müəyyənləşirdi, artıq bildik ki, qalan istiqamətindir. Komanda verdi ki, qalx, hərəkət elə, qalanı bu yüzünə keçmək üçün. Elə bölmə komandanın vermişdi ki, qəflətən yanımıza belə çox böyük bir gurultu patlaşası gəldi. Hamımız birimizə baxdıq, yəni ki, ən azından minatan gələndə səslə gəlir, bilir ki, hardan gəlir, yəni səsindən bilirsən də yaxına gedir, uzağa gedir. Bu, elə bir dənə səs gəlir, partlayış yanımıza partladı. Bölmə komandımız qışırdı ki, uca səslə, bu tankdır, çəkilin qalan arxasına. Və bir çəkilirsən də tank artıq bura bir neçə mərmi qoyulur. Fikir versiniz, yerdə nə qədər nə bizim atdığımız patronlar var. Bax, baxın, bax, nümunə, bax, hamısı 5.45 yüngül atıcı avtomatın mərmiləridir. Yəni, burada heç bir əlimizdə iri çaplı tank əleyhinə müdafiəmiz demək olar ki, olmamışdır. Çünki xüsusilə olaraq yüngül təchizatla biz Şuşa şəhərini əldə etdik. Bax, ona görə də əlimizdəki baxın nümunə. Ancaq hamısı 5.45 avtomatdır. Yəni, burada digər bir mərmi yoxdur. Hər şey davam elədik buradan. Gəldik, bax, gördüyünüz ki, bax, cığıra baxın, hələ də qalıqdır burada. Qrup buradan iki qrup ayrıldı. Bir qrup, bax, göstərdiyim bu istiqamətdən keçdi qalan üzərində və keçən kimi dərhal burada qalan üzərində müdafiə alındı. Digər qrupumuz isə buradan sol boyu hərkiləri, orada qalan arasında bir dənə boşluq var. Bir 5 metr kimi məsafə uçub dağılıb. Həmin oradan keçdi arxaya və gəldi, çıxdı, bu üst bərp oldu. Yəni qalan üzəri tam bizim xüsusiyyətlərlə tam belə bölmə təkində qruplara açılaraq burada müdafiə olundu. Müdafiə olunan müddətdə düşmən tankı əlimin göstərdiyi istiqamətdə indi burada hansı düşür? Diqqətlə fikir verin, orada post var. Həm bizim, həm də digər post var. Həmin postun yanına dayanıb tank bizi birbaşa düzünə açıldı. Tank mərmisi qala divarına dəydikdə, qala da gördüyünüz kimi divar yeni bir 2 metr var. Qala divarına dəydikdə onu təsir etmirdi. Sadəcə daşları vurub dağıdırdı və daşların özü qəlpəyə çevirdi. Bizim üçün özü bir təhlükə idi. Buna baxmayaraq, şəxsiyyət qorxu bilmədən, heç bir şeyə baxmadan, təhlükəyə baxmadan öz qədim şəhərimiz, Şuşamızı azad etmək yolunda canını, qanını real şeydə burada tökürdü. Göstərdiyim istiqamətdə isə burada bizim yaralılarımız yerləşmişdir bu hasarın dibində, yəni qalanın dibində. Burada bizim yaralılar yerləşdirildi. Hamısı yaralılarımız yığışdı bura. Şəhid olmuş döyüşçü qardaşlarımızı bura gətirdi. Yüngül və ağır yaralılarımız burada iki bir yarım göstərsəniz nə? Həmən atəş nöqtəsindən bura çıxarıldı. Göstərdiyim bu villaya, hansı ki bu villaya və digər tərəfdə villa var. Və bütün yaralı şəhidlərimizi həmin bu iki villaya yerləşdirdi. Çünki orada biraz təminat vardı, həm oradan yaralılarımıza ilk bir yardım göstərilirdi, şəhidlərimizin uyğun tədbirlər görülürdü. Bu qədər, bütün yaralılar və şəhidlərimiz bu iki binada yerləşirdi və göstərilirdi.
Düşmən artıq gördü ki, tank mərmiləri ilə bizə bir təhlükə törədə bilmir, çünki qala bizi qoruyurdu burada. Düşmən artıq gördü ki, tankdan yəni bizi burada qorxuda bilmir, keçdi artıq min atanlara. 60-120 min atanlardan artıq bu dəfə yəni məsafə də yaxındır, hava yolundan 250-300 metrdir. Artıq min atanları başa vurmağa. Bax, bir şey göstərim, bir dənə zəhmət olun, çəkin. Şam ağacına fikir verin, budaqlar qırılıb hamısı yerdədir. Bax, bunların hamısı həmin o tankın, min atanların mərmiləri nəticəsidir ki. Yəni, düşürdü bura, qəlpə verir, şəxsiyyət artıq min atan səsindən bilirdi ki, bu mənə nə qədər yaxınlaşır və hətta digəri düşür. Ona görə özüm müdafiə hazırlayırdı. Min atan artıq gələndə şəxsiyyətimiz burada qulaqlarını tuturdu, kontuzdan qorunmaq məsələdir. Yoldaşlar, bax, burada döyüşürdük. Düşmən oradan min atanlarını atırdı, artıq onu biz döyük təcrübəsindən səsindən müəyyən edirdik ki, bu bizim təhlükədir. Həmin anda şəxsiyyət yatırdı bu vəziyyətdə bura, qulaqlarımız birisindən tuturduq. Minatan gəlirdi, keçirdi, ya çox yaxına düşürdü bu üzə. Onun elə təhlükəsi olmurdu bizim üçün. Amma hansı ki keçirdi bu tərəfə düşürdüsə, partlayırdı, demək olar ki, 50-60% qəlpəni bizim tərəfə vururdu. Və beləcə yüngül ağır yaralanma çox olurdu. Artıq burada demək ki, Şuşanın taleyi həll olunurdu. Çünki düşmən bütün güc qüvvə ilə hücuma keçirdi. Düşmən hücuma keçirdi, baxmayaq ki, bizim əlimizdə ağır silahlarımız yox idi, yüngül silahlarla, yəni avtomat, tapanca, soyuq silah, yəni bıçaq və digər vasitələrdən istifadə edirdik. Ancaq düşmən bizim bu əzmimizi qıra bilmədi. Çünki biz artıq öz doğma şəhərimizdə, öz doğma qədim Şuşa şəhərimizdə idik. Və bu şəhəri biz qanla aldığımıza görə, şəhərlərimizin canı, qanı basına aldığımıza görə bunu biz qoruyub saxlamalıydık. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Ay, aman. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsə vicdan olmaz. Aman aman, ya aman aman, ya aman aman, aman aman.